Salam əziz dostlar və dəyərlilər. Bu gün sizə 2 proqram təqdim edəcəm. Bu proqramların əsas mövzusu sıfır ingilisində hər şeydir. Yəni ingilisində axtardığınız hər şey bu proqramlarda var. Birincisi, bu proqramların əsas özəyi haqqında, əsas ə, necə deyim, format haqqında məlumat verim. Bir proqram sırf hekayələrlə bağlıdır. Hansı ki, burada siz müxtəlif söhbətlər oxuya bilərsiniz. Və burada oxu bölməsinə qoyaraq, həmçinin onu dinləyə hamsində oxuya bilərsiniz. Yəni düzgün tələffüz olması görəcəksiniz. Yəni bu sizin tələffüzünüzün inkişafına, ə, sözləri düzgün eşitməyə, onları düzgün necə deyim, intonasiya etməyə və düzgün vurğu vurmağınıza kömək edəcək. Yəni bu sərdən həqiqətən də yaxşı proqramdır. Yəni burada reklamlar gələcək. İndi o normal bir şeydir. Çünki ə, bunlar da qazancı reklamlardan çıxır. Və digər hissə dinləmə, oxu, yazı və danışıq hər şeylə bağlıdır və bu proqramda nələr var, mən indi onu sizə göstərəcəm. Və fərqli nüansı da ondan ibarətdir ki, məsələn, burada bir çox dillərdə də materiallar tapa bilərsiniz. Məsələn, burada siz danışıq bölməsinə daxil olaraq danışıq bölməsinin inkişaf etdirə bilərsiniz. Məsələn, yuxarıdan uzadan oxuma və sair və sair. Yəni düz reklamaları siz icra bilər, amma mübəqqətidir o bu. Yəni istədiyiniz, məsələn, deyil ki, bəzən mənə deyirlər ki, mənə elə bir proqram ver ki, mən o proqramdan kənarda heç yerə çıxmayım. Amma elbetde ki bu mümkünsüzdür. Məsələn burada siz vurursuz və bunu başlaya bilirsiz oxumağa. Bu qədər sadə.